evidir, Lənkəran xanın evi, Mirəhmət xanın evidir, Lənkəran Axıncı xan olub, bu hakimiyyətə qədər də artıq xanlıq olmayıb, qubernator kimi gəlib, elə bir 6 rayonun quberniyası Lənkəranda birləşir, onun da qubernatoru Mir Əhməd xan olur, həddindən artıq varlı xan olub, tarixdə də var, Seyid Cəmaləddin Qaraxan ləqəbli, onun babası olub, nəvəsi olub Mir Mustafa xan, ondan da axıncı hakimiyyətə gələn olub Mir Mustafa xanın nəvəsi Mir Əhməd xan, lakin o hakimiyyətə gələn də artıq xanlıq olmayıb. Siz bilirsiniz də tarixdə də var, Gülistan-Türkmənçay müqavilələri bağlanan 1827-ci ildə onunla da xanlığa son qoyulub. Yəni, Mir Əhməd xan aristokrat bir qubernator kimi hakimiyyətə gəlir. Deməli, bu binalı da Mir Əhməd xan əmoğlu olub, xanlı Tuğra xanın əminəvi olub. Bunu xanlı Tuğra xanın şərəfinə tikdirib, ona hədiyyə eləyib. Bütün arxitektorlarda evinin içində əşyaları da daxil olmadan hamısı Fransadan, Venesiyadan gəlir. Amma evin inşaat materialları, burada özü bilirsiniz də gəmi olduğu üçün, liman olduğu üçün Bakıdan gəmi yolu ilə evin inşaat materialları gəlir. Və tikin Tuğra xanıma hədiyyə edir. Mir Əhməd də çox aristokrat bir xan olub, Fransada təhsil alıb. Ona da vurğulayım ki, ilk dəfə Lənkərana elektrik işığını da birinci dəfə bu evi Mir Əhməd xan gətirib. Mir Əhməd xan bu evdə belə də çox yaşamayıb. Yəni ki, ağır xəstə olu gedib Fransaya, orada da rəhmətə gedib. Bir müddətdən sonra qəbri bura götürülür, Lənkərana köçürülür. Xanımı 1920-ci ildə inqilab gəlib, inqilabın küləyə gəlir, Lənkərana da düşür. Və demək olar ki, Tuğra xanımı buradan sürgün edirlər. Bu xanım qalatın evindən heç bir əşya və yaxud zinət əşyalar heç bir şey götürə bilmir. Boş, yəni bir dənə öz canını götürüb, buradan qaçır, gedir Bakıda yaşayır. Acan-canlı həyat tərzi olur Bakıda və 1940-cı ildə də Bakıda Yasaman qəbəstanlığında dəfn olur. Evlatları da olmayıb, yəni o da deyib, evlatları da olmadıqsa tarixə təkmin dövlətin sərəncamına keçir. Burada da Lənkərana tarixə əşyaları yerləşdir. Onların da əşyaları qalıb, bəzi şeyləri var. Xarada görəcək evin əşyaları, xanımın gəlini cəhizli güzgüləri olub, çilçırağı olub. Amma ki, onlar demək olar ki, çox az yer təşkil edirlər. Burada Lənkərana tarixə əşyalarıdır. Onların evlərin əşyaları çox olub. Hətta deyilənlərə görə, burada yaşlı adamların vaxtı olanlar görənlər yəni. Deyim, 15 gün bunun əşyaların Sovet hökuməti daşıyıb, utanmayıb. Çox qiymətli əşyalar olub. Bura 25 il şəhər Soveti olub, 2015-də bura yenidən bərpa olunub. Xanım isə gəlin gələndə 7 dənə baxalı güzgü gətirib, o girəcəkdə, çöldə girəcəkdə var bir dənə yekə. Onun arxasında girmişdi. Onlar həm o Fransadan gəmi yoluna gəlib, Tuğra xanım da varlı ailədən olub. Deməli, tarixə əşyalar deyəndim, o məhrəşlərdir. Məhrəş nədir? Yəni, ata dəviyə yüklənmişdi, arandan yaylıq, yaylıqdan arana gedəndə yorğan, döşək, qalqaşı yığırmışdı, pal-paldı, ata dəviyə yüklənib səyahətə çıxırmışdı. Bu da bizim Lənkəranı məşhur edən ləvəngi cücə və ləvəngi təndir. Ləvəngi cücə və isti çörək pişirəm, bizim təndirdir. Xurcunlarda Lənkəranın iki böyük qoruğu var, qızlağac qoruğudur, nadir quşlardan flamingo qoruğudur, hal-hazırda qızlağac qoruğu indi milli park kimi fəaliyyətdədir. Bir də ki, Hirkan Milli Parkıdır, qiymətli ağac, dəmir ağacıdır, qırmızı kitaba düşüb, Cənubi Amerika bir də Lənkəranda bitir, yeganə ağacdır, ağırlığına görə suda batır. Hətta Nobel qardaşları buna görə Bakıya gəlirlər, avtomatik bundan hazırlamaq, sadəcə onlar gəlir Bakıda neftlə qarşılaşdıqları üçün bu ağacdan imtina edirlər, iki əsr ömrü var. Bu ağacın ən yaxşı cəhətlərindən biri də odur ki, yaxınlığında ağac zədələrində onu bərpa eləməyi bacarır. Bir də Lerkin Zivar kəndi var. Yollar da hamardır, qəşəkdir, rahatdır. Orada üç dərə mağara bir-birinin yanındadır. Çox yaxşı, maraqlıdır. Muzey kimi də fəaliyyətdədir. Muzey mağarasıdır. İftar etmə dövründə insanların yaşayışı, məskunlaşması, ocaq qalib yemək pişirmələri və həmin o mağaradan tapılan tut dövrünə aid olan ov oğlaması işlərindən silahlardır. Bu isə bıçaqlı sümükdən. Niyəli daş dövrünə aid olan məişət əşyalarıdır, qadın bəzə əşyalarıdır. Bu həmaildir. Çox qiymətli bir əşyadır. Yəni ki, qəbilə başçılarının boynunda olub, elə bil o vaxt insanlarda inanc olub. Nəyəsə inancları olub, onu taxırmışlar. Elə bil ki, qoruyucu bir mələk kimi. Onları qoruyan olub. Hamı bilir ki, Lənkəran Xəzər sahildə yerləşdiyi üçün balıqçılığına məşğuldurlar. Lənkəran balıqçıları balıq tutur. Bu da küpdür. Küp nədir? Yəni o vaxtı soyuducu olmayıb, bunu torpağın altına bastırırlar. Ən çox bizim bölgə balıqçılığına məşğul olduğu üçün balıq şorlayıb yığırlar. Heyvan dərsinin də qapağı olub. Bu ama tapılanda bunun içində xırda, buğda dənələri olub. Yəni belə şeydir, hər rəy içində qoyurlar da. Bunlar da mangaldır.
mis qablardır, avtofalayardır, məcməlidir. Bu nadir əşyadır, sərpoş. Yəni nədir? Evə biri gec gələndə xoranın ağzına qoymuşlar istiqamət. Bunlar da düşmüş kirdən torpaqdan olan həmin məşəd əşyaların qədmi, laf qədmisidir. Elə bir 12, 14, 16-cı əsrləri əhatə edir. Bir yəni 1747-68-ci ilə də Lənkanda böyük bir qala olub, bu qalanı qoruyan keşikçi. Bu qala demək olar ki, İranla Rusiya aralarında müharibələr çox olur. Elə bir ki, Lənkanları qorumaq üçün böyük bir burada qala tikilir. Orada İran hücum edib, buradan da çar qoşunlar hücum edib, Lənkanlar ortada qalıb. Deməli, bu evin sahibi Mir Rəhman xanın babası Mir Mustafa xanın dövründə bu qala tikilir. O qalada bizə bir dairəvi qala qalıb türmə. Yəni ki, o hətta o türmədə Stalinə deyilənlərə görə yatıb, bir də mayaq qalıb, gəmilərə yol göstərən mayaq qalıb. Özə onların hamısının aralarında, məsafələrində yerin altına yollar doldu. Bu həmin İranla çar qoşunlarının silahlardır, arxoloji qazıntılar zamanı qalanın ətrafından tapılıb. Elə bil ki, bu qaladan qalmayıb, qalanı elə bil ki, geri çəkilərdə partladırlar qalanı, qala qalmayıb. Bir neçə Lənkəran evləri, babalacı evlər olub, yastı evlər olub. Bax, o da xala demir kimi olub, yəni soyducu. İçinə şorpendir, yağ qoyublar ki, ağaclasını xarab olmamaq üçün. Məcməkdir, zəmbildir, uşaqlar beşikdə yatırlar. Bizim məşəd əşyaları çölməkdir, ölçü vahididir, xına camlarıdır, nehrədir, əl dərmanıdır. Bir ata-babadan Lənkəran üçünlə məşğul olduğu üçün dinç. Əl, şey, yəni, əl kombaynı, düyü deməli yığılanda çəlti ilə yığılıb, onun içində tökülmüşdə, döyülmüşdə, düyü çəlti ilə təmizlənilmiş. Bunlar da məişət əşyaları gündəri işlədilən. Yəni, bu isə mehdir. Meh nədir? Gülün ləçəkləri yığılmışdır, parla, buxarla o tökülmüşdən mehin içinə gülab, təmiz gülab yağı hazırlayırmış, ətir, yəni duxu, gülab. Parçdır, fənərdir, xına camlarıdır, ütülərdir. İndi çıxan yuxarı. Bir də 16-17-ci əsrə aid olan etmişdən deyir ki, xalçanı əvəz edən həsrin toxumlarıdır. Gör necə yaxşı toxuyublar. Çox da möhkəmdir. Deməli, yer işinlamaq üçün toxumlar. Çünki Lənkəranda 1902-ci ildə Məryəm xanımın rəhbərliyi ilə Behçat məktəbi olub. Bu məktəbin lövhəsidir. Şir əlində qılıc başında güləş Lənkəran xanlığının gerbi olub. Həsr toxuyan alətdir. Dəmir ağacıdır, ayrı-ayrı ağaclardır bunlar. Amma bunlar böyüyə bir-birlərlə sarmaşırlar. Çox belə qəribə, belə füsunkar ağacdır. Yaxşı, çox belə maraqlı ağaclardır. Bunu Hirkan Milli Parkında gəlib baxsın, daha da yaxşıdır. Bu bir-birlə böyüyə, yuxarıda bir-birlə sarmaşırlar. Bu da Lənkəran qonaq pərvərliyinin bir simvoludur. Uçan yuxarı, aralar olmayan bir binadır. Yəni, heç bir təkrar olmayan bir binadır. Öz dövrünə görə, tikilən bir dəqiq dövrünə görə ən hündür bina olub. Hətta İbrahim Əxan oturub balkonda çay içəndə Lənkəran onun ovcunda olub. Bax, yuxarıdakı çilçıraq, o Tuğrul xanımın gəlinliyi olub. O vaxt onlar şamlarla yanılmış. Sonra da onu darpaya göndərəndə onu elektrikə qoşurlar. O Venetiyədə o vaxtı gəmi yolu yürürlər. Şirin qrupuna, Qarabağ qrupuna aid olan 16-17-ci əsrlərə hakimiyyə xalçalardır. Nənələrin əl işlərdir, Lənkəran nənələrin əl işlərdir, güləbəti tikmələrdir. Taraq qabı, qayçı qabı, mühür qabı, araqçınlar, yun zorablar. Bu isə cəhrədir, yun ipedib xalça toxuymuşlar. Bu balkonda bir Əhməd xan oturub çay içəndə Lənkəran onun ovcunda olur. Burada oturub çay içəyəm. Ətraf onun bütün bağları olur. Hətta bağları da bütün quşlardan, tovuz quşlarından belə olur. Kuzeyçə fabrikalarda olan çini qablardır. Yəni, mən dedim də burada gəmi olduğu üçün həmişə ticarət eləmək mümkün olur. Mütürü deyil, o vaxt zirək əşyalarını yığırlar. İndisi çəkir, indisi keçər yığırlar. Evin sahibi Mir Əhməd xan. Çox mədəni aristokrat bir xan olub. O da onun xanı. Bəli, onun əsl şəkli budur, onu rəssam işləyir. Onun şəkli budur, tərbi şəkli budur, amma onu rəssam əlləm işləyir. O da onun xanı Tuğra xanındır. Tuğra xanının bütün geyimləri hamısı Venesiyadan gəmi yolu ilə. Onu orada fabrikalar olur bir Əhməd xanım.
onun şirapaları, paltaları alıb şey, Fransadan gəlib. Lan Mir Əhməd xanımdan qalan əşyalar bunlardır. Deməli bunun xanımı, Mir Əhməd xanım, xanımı Tuğra xanım, olan günlərin bir günü Fransadan qayıdanda Tbilisidə düşüb dincəlirlər. Təsadüfən orada yarış olur, gözəllik yarışı. Xanım ona qatılır və orada birinci yerə çıxır. Ona görə Mir Əhməd xanım bu binanı dikir, ona hədiyyə edir. O xanımına bildirmədən. Onun Mir Əhməd qalan əşyalar bunlardır. Bunu da oradan buradan sonralar qohumlarından, yerli cəmatdan tapıb yığılır. Patefon, telefon, kafe, qabit. Bir də binanın ilk dəfə açarları bunlar olur. Binanın açarları olur. Bir də bu cüzgülər Tuğra xanımın gəlinliyi olur. Bunlar hamısı Venesiyadan gəmi yoluna qədər. Bunların arxası gümüşdür. Bunlar daş cüzgü də deyil. Arxaları hamısı gümüşdəndir. Bundan 7-dən olur. O vaxtı idarələrə paylaşır. Üçün bu tapıldı, dördü tapa bilmədilər. Bunlar da Lənkəran zərgərlərinin əl işləridir. Bunlar hamısı Lənkəran zərgərlərinin əl işləridir. Kəmərlərdir, qadın bəzi əşyalarıdır, ürək düymələrdir, ətir qablardır. Mir Mustafa xandır. Mir Əhməd xanın babası oturub burada. Mir Mustafa xan xanın simvolu görünür. Mir Əhməd xan babası xandır. Bir də ki, dedim, burada Lənkəranda həmişə ticarət olub, ona görə bütün xanlıqlar dövründə olan pullardır. Hətta Çariça Yezavetan pulu var, Pyotr Pervinin pulu var, Lenin İnqilabın ilkin mərhələndə yaratdığı pullardır, ta müstəqilliyimizin ilk günündə olan pullara gəlir. Bunun Lənkəran nəlilərimizin əl işləridir, bu xalı xalçalar, çox qiymətli xalçalardır. 14-16-cı əsrlərə əhatə edir. Bu nə sandıqdır? Bunlar da xanlı dövründə işlənən çox qiymətli çini qablardır. Məsələn, konfet qabıdır, gülab qabıdır, güldən qoymaq üçündür, şərbət tökmək üçündür. Sonra nədir, lampalardır. Bu da lampadır. 19-cu əsrin dəmir lampadır. Bu, ikinci dünya müharibə iştirakçılarıdır. Sırf Lənkərandan gedənlər, başda həm yerimiz Həzi Aslanov olmaqla, öz birisi də Həzi Aslanov, iki dəfə Sovet İttifaqı qəhrəmanı olub, deyilənlərə görə hətta üç dəfə olub, Lənkəranın fəxridir. Onlara verilən orden medallardır. Bu da xanımın cüzgülərindən biridir, Tuğra xanımın cüzgülərindən biridir. Lənkəranın görkəmli xanımlarıdır, Məryəm xanım, aşağıda istədiyim, Behçat məktəbini açan xanımdır. Nə ki, Lənkəranda ya? Məktəbi? Behçat məktəbini açıb. Behçat məktəbini açıb. O vaxtda bizdə sərhəd olmayıb da, İran ya qarşı olur. Şəhər arasında da Behçat idi. Nə qalan Şəhriyar, o nə var? Oğlu olur. O, Şəhriyar da İranlı olur da. Onlar bir vaxtda açıq olur da. Deməli, Məryəm xanım nəyən ki, Lənkəranda? Azərbaycanda ilk dəfə qadınlar açıb, Ünaz qızlar məktəbini açıb. Deməli, ondan sonra Hacı Zeynəb Tağıyev gedib Bakıda açıb. Amma ilk dəfə Azərbaycanda, yəni Lənkəranda açıb. Bu, Məryəm xanım Bayram Əli Bəyiv olur. Onun bacısı Rəhlə xanımdır, həkim olub. İlk dəfə Lənkərana həkim kimi gəlmişdir, Rəhlə xanım. Sonra Minəvvər Kələntərlini də hamı tanıyır. Həqiqət xanım da Öcək anada nənə rolunda oynayır, İsmailin nənəsi rolunda oynayır. Deputat xanımlardır, ilk traktistik xanımımız Humra xanımdır. Bunlar Lənkəran şəhidləridir, yəni 20 yanvar şəhidləridir Lənkəranda olanlar. Lənkəranın 10 km aralı Bəllabur kəndi var, bu Bəllabur qalasıdır. Babək qalasıdır. Deyilənlərə görə düşmənlərdən qorunmaq üçün Babək bir müddət gəlib burada, düşmənlərdən qorunub gəlib gizlənib burada, deyilənlərə görə. Deyilənlərə görə hətta deyirlər ki, Babəkin anası tanış olur. O kitablarda mənbələrdən deyilənlərə görə hətta onun adı Bobək deyilir. Həmin o qalanın ətrafında ətəyində sığın qəbrəstanlığı var. O bu məşəl əşyaları, akoloji qazıqları zaman 10-11-12-ci əsrə təsadüf olunur. Bunlar həmin o qəbrəstanın ətəyindən tapılır. Deməli, o vaxtda qurbanlar qəbir qazanda yanlarına ölənlərin əşyalarını qoyulmuşlar ki, bir vaxt olacaq ailəcəklər, həmin əşyaları bir işləyəcəklər və həmin o qəbir içindən tapılan əşyalar da bir də o qalanın su kəməri borularıdır. Baba, bunlar var, su kəməri borularıdır. Sonra o olmaması işlədilən qılınclardır. Bax, bizdə, baba, işləyəm, şarlı lampa. Şarlı ona görə deyirdi. Bax, bu şarlar var, bunların parlandı. Bunlar şar kimi olduğu üçün bunlara şarlı lampa deyilir. Çox qiymətli lampalardır. 12-ci əsrə aid olan ən qiymətli əşyamızdır kəşkül. Kəşkül nədir? Yəni, dərişlərin boynunda olub.
Onlar bizim sizə sinə dəftər olublar, mahnı oxuyurlar, şeir deyirlər, missiyalar olub, dini yaymaq olub. Onun ağızlarında durmuş da, eyxo verib səsləri ucalırmış. Bunlar da ki, iğnələrdir. O vaxt bilirsiniz, iftar etmanı yoxdur. İnsanlar heyvan dərlərindən paltar giydiyi üçün iğnələr bir qədər qalın iğnəli. Bunlar da qalın bəzi əşyalar. İkinci, birinci minitləri əhatə edir. Nərcandır, əqiq qaşlardır, kəhrabadır, fürüzədir. İndi şeylər çıxdı, qolbağlar, Pandora. Həmin keçmişin Pandoralarıdır. Bu türə bəzi. Onlar da tunz dövrünü aydın, onlar da qadın bəzi əşyalarıdır. Tunz dövrünü əhatə edir. Bizim düğün izarıdır. Düğünün bayıl əkilməsidir. Görürsünüz, düğünün əkilməsidir. Xalq qəhrəmanı Babəkdir. Bir də bizim misgərlərimizdir burada. Mesela Nəcran misgərlə məşğul olub, duluqçuluğla məşğul olub. Ruhani məktəb olub Nəcranda 1850-ci ildə ilk dəfə uşaqların oxuması ruhani, palaqqa. Mən sizə aşağıda məlumat verdim. Behçat məktəbi, onun ilk zəngi bu olub. Behçat məktəbinin ilk zəngi olub. Məryəm xanım da rəhbərliyi olan məktəb, Behçat məktəbinin zəngi. Bax, Ulu Öndər Heydər Əliyev burada olub, onun avtoqrafıdır. Qoru seminariyasını bitirən müəllimlərdir. Hamısı gəlib burada müəllim işləyiblər. Müslüm Maqamayev, baba Müslüm Maqamayevdir bu. Müslüm Maqamayevin babası burada bəstəkar olub, musiqi müəllimi olub. Sonra Mirza Ağali Əliyev. Evində ilk dəfə muzey işini təşkil edib. Getdikcə böyüdərək, bax, bu muzeyi gətirib bu günə çatdırır. Mirza Ağali Əliyevdir. Bu da Fethiyyət Qirqor Mikalayev birisi kim olub. O dəli kürkün o var. Bəlkə bilərsiniz, yumurta döyüşür, şilaf ilə. Bu, həmin Fethiyyət Qirqor Mikalayev bizdə müəllim olub. Burada Lənkəranda işləyib. Bu da müəllim olublar. Lənkəran təhsilində rolları olan insanlardır. Qədim abidələrdir. Bax, dairəni qalabiyyəm, hansı ki, istəyəm bu türmədə yatıb. Burada yer altına yolun mayaka qədər. Yəni, burada axıncı yol burada dəniz qırağında olub. Boladı kəndində olan bu ləm, astarada burada bir iki yerdə var ləm, yəni yay ləmi. Biz də o kino var, deyirəm, həmə toyuq bişirmişəm. Həmə o yerdə çəkilən kinodur, bu həmin ləmdir bəl. Şeyx Zahid türbəsidir. Şeyx Zahid, biz də Şah İsmail Xətainin babası olub. Həm ziyarətgahdır, həm də qədim abidə kimi şeydədir də. Dövlət sərəncamda. Bunlar da bizim samavarlardır, çox qiymətli samavarlardır. Bürüncdəndir, o isə gümüşdəndir. Yeni Lənkəran, köhnə Lənkəran. Ulu Öndər Heydər Əliyevin çox bir yerdə açılışları olub bu vaxtı. 1984-85-ci illərdə, 88-ci illərdə onun açılışlarıdır. Sonra Lənkəran ziyalılardır, elm və mədəniyyət xadimləri, şairlər, yatçılar, bəstəkarlar, alimlər, generallar, onlara verilən orden medallar, şəkillər. Represiya qurbanları başda Səməd bəy Mehmandarov olmaqla. Səməd bəy Mehmandarov Lənkəranlı olmayıb, onun atası burada hərbi işləyəndə Səməd bəy Mehmandarov Lənkəranda dünyaya gəlib. Bu da ki, Teymur bəy övladları həmin Məryəm xanımdır, onun bacı Rəhlə xanımdır. Rəhlə xanımın həyat yoldaşı Malik Yeganov Lənkəranda qubernator olub, əsli Qarabağlıdır. Atadır, bunlar həmin represiya qurbanları olub, bir də Lənkəranın şəhidləridir. 20 yarımlar şəhidləridir. Bunlar isə bizə şairlər, yatçılar, Lənkəranlılar var. Bunlar bizə kitabları hədiyyə verirlər. Yəni, hər kəndə avtoqrafları hədiyyə verirlər. Bizə sərgi təşkil edəmişik, gələnləri tanış edəmişik. Yəni, Lənkəranın da belə tanınmış şəxsiyyətləri var. Yatçıları, dramaturgları, şairləri var.